Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə düz Həzə Aslanov metrosunun çıxışında mənzil təqdim edəcəyik. Yəni bu bundan yaxın mənzil yoxdur metroya. Düz Grand Market'in üstündəki binadır. Metronun çıxışı da burdadır. İki otaqlı mənzildir. 6-cı mərtəbədə yerləşir. Orta blokdur. Bütün əşyalarla birlikdə. Kondisionerdir, televizordur, xalogenikdir, paltar yuyandır. Bura mənzilin giriş hissəsidir. Mənzil uzun müddət 350 manata kirayədə olub. Çox sərfəli təklifdir. Pəncərlər plastikdir. İstilik sistemi mərkəzidir. Arxa görüntüsüdür. Bura hamamdır. Yuxarısı asmaqdır. Bura ayaq yoludur. 2 minut qan bura yerləşdiriblər. Kladovkadır burada. Kladovkadır. Bura mətbəxtdir. Mətbəxtdə mətbəx mebeli yığdırıb, aranı açsaz, buradakı aranı götürsəz, çox böyük bir mətbəxi olacaq. Burada yenə metroya baxır. Metronun çıxışına. Bütün əşyalarla birlikdə satılır. Mənzil təmirlidir, kirayə vermək üçün, yaşamaq üçün, investisiya eləmək üçün tam normal bir variantdır. Hər bir əşyalarından bir yerdə. Burada da istilik sistemi, radiatoru var. Krostusuna kimi var yəni. Su, qaz, işıq daimidir, istilik mərkəzidir. Sənət kupçadır, qeydiyyatda heç kim yoxdur. Mənzil satıldığı gün təhvil veriləcək. İlkin qiymət 85 mindir, danışıq yeri olacaq. Kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.